Bakının bütün restoranlarında polis və aidiyyatı dövlət qurumları tərəfindən yoxlama işləri davam etdirilir. Belə ki, 24 iyuldan başlayaraq polis əməkdaşları tərəfindən restoranlarda keçirilən toy mərasimlərinə dəvət olunan qonaqların COVID-19 pasportunun olub-olmaması ciddi şəkildə araşdırılır. Monitorinqlərdə Bakı Şəhər İcra Hakimiyyəti və Ərazi İcra Hakimiyyəti nümayəndələri də iştirak edir. Bildirilir ki, artıq qəti şəkildə COVID-19 pasportu olmayan şəxslər restoranlara buraxılmayacaq. Bununla bağlı Daxili İşlər Nazirliyinin aidiyyatı qurumları gücləndirilmiş iş rejiminə keçiblər. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən də Qafqaz İnfoya təsdiqləyiblər.